Xaricdən dönə bilməyən iki müğənni. Onlar vətənə dönə bilmirlər. Bu məşhurlar kimdir? Az sonra. Məşhur Tarzənin oğlu qürbətdə qaldı. Xalq artisti Möhlət Müslümovun övladı Amerikadan dönə bilmir. Koronavirus onun da başına iş açdı. Rüstəm Müslümovla birbaşa canlı bağlantı. Birazdan bizimlə səndə. 21-ci əsrin dəhşətli bəlası. Dünyanı çalxalayan koronavirus. Dövlətimiz təxirə salınmaz tədbirlər görür. Xüsusi karantin rejimi davam edir. Son məlumatlar bizimlə səndə. Bəli, son məlumatlar bizim məsəndə. Xoş gördük sizi, canlı-canlı qarşınızdayıq. Biz buradayıq ki, siz evdə oturasınız. Biz işləyirik ki, siz evdə qalasınız. Evdə qalasınız və maraqlı layihələrlə, sizi məlumatlandıran layihələrlə hər zaman qarşınıza gəlirik. Hər zaman fərqli formatlarda qarşınıza gəlmişik. Bilirsiniz ki, sosial bir layihədir. Burada hər zaman xəstələrimiz olub, itkinlərimiz olub, dərdli insanlarımız olub, canlı-canlı ünsiyyətlərimiz olub. Amma bugün o vaxt biz onu istək mənasında belə bildirirdik ki, bir-birimizə sarılaq. İndi istək mənasında bir-birimizdən ayrı qalmağımız vacibdir və önəmlidir. Nə qədər aralı qalaraqsa, nə qədər... necə? Aha, bax belə bir məsafə. Bax belə bir məsafədə, mən danışdığım zaman yenə də maşallah olsun sizə. Bax belə bir məsafədə aralı qalın bir-birinizdən. Düzdür, mən nə qədər yaxına gəlsəm də, mən sizin hamınızı gəlib bax buradan öpə bilərəm. Amma siz bir-birinizi yaxından öpməyin. Ən azı bizim aramızda, bax, bu kamera var. Öpürəm hamınızı, bağrıma basıram. Nə yaxşı varsınız. Evdə qalmağımız çox önəmlidir. Bəlkə bu biraz şablon səslənir ki, Zaur, nə qədər evdə qal, evdə qal sözünü demək olar, Zaur, nə qədər bunu demək olar. Amma bu bizim xeyrimizədir də, əziz tamaşaçılar. Bu bizim rifahımız üçün, sabahımız üçün. Baxın, bugün də 64 nəfər koronavirusa yoluxdu Azərbaycanda. Bu artıq çox ciddi bir göstəricidir. Düzdür, ATV qərargah hər zaman sizə bu barədə məlumat verir. Nəinki ATV qərargah, ümumiyyətlə, televiziya məkanında demək olar ki, hər gün siz bu xəbərləri alırsınız, informasiyaları alırsınız, internet əlinizdədir. Hər gün bu informasiyaları biz görürük. Amma mütləq mənada rəyat etməyimiz lazımdır. Və bilirsiniz ki, Nazirlər Kabinetinin yanında yaradılmış bir qərargah var. Və bu qərargahda o gün çox təəssüf hissi ilə qeyd olundu ki, daxili yoluxmalar var. Artıq daxili yoluxma odur ki, bu xaricdən gələn insanlardan aydın aşkarlanmır. İçimizdə olan insanlardan aşkarlanır. Və belə insanlar da məncə gizlənməsinlər. Bir qızdırmaları olduğu zaman, hərarətləri olduğu zaman mütləq qaynaq xəttlərlə əlaqə saxlasınlar. Və biz verilişimizə keçək. Bugün studiyamızın qonaqları da var. İstəyirəm, onlar da sizi tanış eləyim. Həkim, dietoloq, həm də terapeutimiz Fuad Məcidov bugün studiyamızdadır. Xoş gəldiniz. Xoş gördük. Həmişə siz gələsiniz. Sağ olun, təşəkkürlər. İzləyicilər də salamlayıram. Xoş günlər, güzəl günlər arzulayıram. Sağlıqlı günlər ən əsas. Amin. Logos Psixoloji və İnkişaf Mərkəzinin Xalqlar Dostluğu filialının baş uşaq psixologu Ayşə Məmmədova studiyamızdadır. Xoş gəldiniz. Və ortoped travmatoloq Vüsal Mahmudov studiyamızdadır. Xoş gəldiniz. Valla, mən sizin hamınızı çox istəyirəm, amma özümü hamınızdan çox istəyirəm. Ona görə də məsafədəyəm sizdən və sizin hamınızı sevirəm. Çox istəyərdim ki, bağrıma basam öpüm sizi, amma özümü hamınızdan çox istəyirəm və sizi yenə də özümdən, özüm qədər çox istədiyimə görə bu məsafəni sizdən saxlayıram. Olmaz. Olmaz. Bunlara rəyat etməyimiz lazımdır. Mən çox böyük təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, bugün metroların başındakı bir görüntünü gördüm mən. Məni çox üzdü. İnsanların o qədər toplaşıb metroya girmək həvəsi, metrolar bilirsiniz ki, fasilə ilə işləyir. Bizə hansı formada deyilməlidir ki, biz məsafə saxlayaq? Bizə hansı formada deyilməlidir ki, biz bir-birimizlə ünsiyyətimizi azaldaq? Bizə hansı formada deyilməlidir ki, biz çölə bayra az çıxaq? Lazım olmadığı müddətdə çöldə, küçədə, bayırda olmayaq? Biz hansı ölkənin aqibətini qarşılamaq istəyirik? Biz hansı dövlətlərin bugün üz-üzə qaldığı acı həqiqətlərlə qarşı-qarşıya qalmaq istəyirik və niyə? Niyə bunu etmək istəyirik biz? Niyə biz ölmək istəyirik, yaşamaq istəmirik? Gəlin ölməyək, gəlin yaşayaq. Axı biz hələ Qarabağı görməmişik. Ona görə də bu virusdan, bu təhlükəli virusdan, bu düşməndən
Gözə görünməz düşməndən gizlənib, gözə görünən düşmənlərimiz var. Onların qarşısına çıxmalıyıq biz. Axı biz bu vəziyyətdə özümüzün sağlamlığımızı, sevdiklərimizi, doğmalarımızı, yaxınlarımızı təhlükə altına ata bilmərik. Yəni, cənab prezident də öz çıxışlarında gördünüz ki, dəfələrlə vurğuladı ki, yeganə məni narahat eləyən məqam nədir söylüyür və bu da məsuliyyət hissinin az olmasıdır. Biz nə qədər məsuliyyətsiz olacağıqsa, biz nə qədər çevrəmizdəkiləri dildə deyil, ruhən, qəlbən sevdiyimizi hiss etməyəcəyiksə, onda hamımızı təhlükə altına atmış olacağıq. Mən sən təkcə çölə çıxmaqla özünü yox, məni qoruyursan. Yəni, biz bugün izolasiya altında gəlmişik televiziyaya. Bugün burada qapının içərisindən girəndən ta bura gələnə qədər bəlkə bir 50 yerdə bizə dezinfeksiya elətdiriblər. Əllərimizi, üzümüzü, maskalar taxmışıq və bugün məsafədəyik hamımız bir-birimizdən. Nə qədər doğrudur biz öz məsuliyyətsizliyimizi sərgiləməyimiz, nə qədər doğrudur biz başqalarını da məsuliyyətsizliyimizin qurbanına çevirməyimiz, nə qədər doğrudur. Bu haqqı bizə kim verib? Yəni, bu haqqı bizə kim verib ki, biz başqalarını məhz belə bir xəstəliyin cənginə atmağa sövq edək, məcbur edək. Niyə? Evdə oturmaq bu qədərmi çətindir? Evdə oturmaq bu qədərmi acıdır? Evdə oturmaq evdəkilərlə bərabər heç 15 gün deyil ki, bizə evdə oturur. Martın 24-dən söyləyiblər ki, karantindir və gücləndirilmiş karantindir. 24-dən bugünə qədər nə qədər vaxt eləyir, hocam? 24-dən. Bir həftə. Heç bir həftə deyil. 7 gün. Yəni, bu 7 gün ərzində bu qədər mi sıxıldıq, bu qədər mi bağrımız çatladı, bu qədər mi tükəndi hər şeyimiz, bu qədər mi bitdi ki, biz nəsə gözləyirik ki, evdə oturaq. Yəni, biz sağlam... Çox səbirsizlik, çox. Yəni, bu qədər səbirsizlik etməyə, rica eləyirəm sizdən. Yəni, insanlar başa düşməlidir, çox üzr istəyirəm. Buyurun, hocam. Bu, həqiqətən də belədir. Mən xalqıma səslənirəm, həkim kimi mən sizə deyim. Mütləq sizdən rica edirəm, xahiş edirəm, yalvarıram, sizə izolasiyanıza, karantininizə diqqət edəcəksiniz. Xüsusən də, bax, Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə, son bax, bu aprel ayının ortalarına qədər çox məsuliyyətli bir devirdir, Zahor bəy. Bəli. Bu devirlərdə çox ehtiyatlı olmamız lazım. Doğru. Yəni, o iki həftə çox... vacib bir iki həftədir. Bu iki həftəni oturun evinizdə. Bəli. Anonslarımız gedirdi efirdə. Məşhurlarımızla da indi canlı bağlantıya qoşacaq. Kim var bizdə indi hal-hazırda canlı bağlantıda? Xalq artisti Tünzalə Ağayeva studiyamıza bağlanır. Tünzalə xanım, hər vaxtınız xeyir olsun. Evdədir yenə də, həmişə olduğu kimi. Ev mi burası? Necəsiz Tünzalə xanım? Və Respublikamızın xalq artisti Tünzalə Ağayeva bilirsiniz ki, koronavirusla bağlı ilk dəfə olaraq konserti məhz o yayımladı canlı-canlı öz Instagramından, sosial şəbəkəsindən və sevənlərinə. Tünzalə xanım, eşidirsiniz məni? Bağlanmağa çalışacaq və bizim itkinlərimiz də var. Baxın, bu dönəmdə bəlkə sizə belə qəribə gələcək, Azaur, cəmaat indi koronavirusun dərdindədir, sən itkindən danışsan, amma dərd dərddir, itkin itkindir. Gözü yolda qalan gözü yoldadır, onsuz da. Yəni, elə deyilmi, mən istəyərdim ki, elə psixologumuz Ayşə xanım da buna bir münasibətini bildirsin. İnsanlar var ki, itki onun üçün ən ağır dərddir. Bu saat məsələn, oğul itkisi. O üçün o gözünə koronavirus görsənmir. Fikirləşir ki, mənim balam hardadır görəsən. Görəsən, o da mı izolasiyadadır? Görəsən, o da mı özünü qoruyur? O itkininin yolunu gözləyən analarımız var, bacılarımız var, doğmalarımız var. Bəli, Zahar mənim. Çünki onların dərdləri təbii ki, böyükdür. Təbii ki, onları biz nə qədər kənardan desək də, onlar qədər o acını yaşamırıq. Amma ki, bu elə bir haldır ki, biz hal-hazırda Azərbaycanda iki kütlə ilə qarşı-qarşıyayıq. Bir həddən artıq qorxanlar, koronavirusdan həddən artıq qorxan kütlə və heç vecini almayanlar. Yəni, elə bir şey yoxdur, buna virusa inana bilməyənlər var. Təbii ki, burada virusu həddən artıq çox həyəcanlanmaq da düzgün deyil. Çünki qorxu elə bir şeydir ki, onlar həyəcanlandıqca qorxurlar və qorxu elə bir şeydir ki, qorxu immuniteti salır. Yəni, immunitetlər düşdüyü üçün o virusa yoluxma şansları da daha çox olur. Və həddən artıq vecini olmayanlar var ki, bunlar da ki, öz sevdikləri üçün, millətimiz üçün, dövlətimiz üçün bir təhlükə mənbəyi olurlar. Birazdan davam eləyəcəyik sizdən. Hal-hazırda Tünzalə xanım telefon canlı bağlantıdadır. Tünzalə xanım. Bir türlü düzəldə bilmədiniz o Skype-ı siz. Necəsiz, nə var, nə yox?
Sağ ol Zaur, hoş gördün. Sen hoş gördün. Ben yaxşıyam. Mən işləyəm ki, siz evdə oturasınız. Belə. Bəli, bəli, bəli. Evdə doğrudan çox vacibdir. Ben buradan elə müsaitdən istifadə edeyim. Bütün dostlara səslənim. Mən canlı yayınlarda oluram. Ondan sonra müraciətlərdə oluram ki, insanların bugün ən tədakar, ən böyük görəcəyimiz iş məsələ evdə oturmaqdır. Evdə qalmağımızdır. Çünki bəli, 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 bəli. Bəzən hər kəs qəhrəman olmaq istəyər. Bəzən insan düşünər ki, mən necə edim qəhrəman olum? Yəni, qəhrəman olmaq istəyirsənsə evdə otur. Bugün ən böyük qəhrəmanlıq evdə oturmaq. Valla, elədir. Siz necə edirsiniz evdə? Necə keçir gününüz? Səhəriniz necə başlayır? Günortanız necə gəlir? Axşamınız necə yekunlaşır? Bax, səhər dururam. Mən ümumiyyətlə hərəkət üçün sevən adamam. Yəni, divarlar arasında olmaq, yaxud maksimum həyətə çıxmaq. Yenə də şükür eləyirəm. Mən heç vaxt şikayət etməyi, ən axırıncı, nə bilim, yəni düşünəcəyim şey olmalıdır ki, nəyəsə üsyan edeyim, şikayət edeyim. Günümü rəngarəng etməyə çalışıram, tam əksinə. Səhər dururam, məsələn, idman edirəm. Skype-a çıxıram öz məşqçimlə. Mənə bəzi təlimatlar verir, pilatesinlə bağlı, fitnesslə bağlı, yəni virtual əməli başlı trening başlayır. Məsələn, nə edirsiniz? Deyin, mən də eləyim də burada, məsələn. Yaxşı da. Valla? Ya qaç. Valla, doğru söylürəm. Söylün görüm, nə edirsiniz? Hansı hərəkət edirsiniz? Məsələn. Birincisi, heç olmasa, 15-20 dəqiqə qaçmaq. Deyək ki, qaçdı. Qaçmaq, qaçmaq. Sonra? Ondan sonra, məsəl üçün, yerə uzanaraq, sənin indi gərək döşəyin olsun da yerə uzanaraq. Bir xalça gətirin bura, görüm, bir xalça gətirin bura. Amma siz də etsəydiniz orada, mən də onu burada edərdim yəni. Necə eləyirsinizsə, mən də burada eləyim də. Mənim indi burada, mən metlakın üstündəyəm. Mən bu saat əlimdə döşək yoxduq, yəni ki, elə bir vəziyyətdəyəm ki, tam otaqda deyiləm. Amma pres, yəni ki, çox... Sən ümumiyyətlə, presi sevirsən mi? Mənim ən zəhləm gedən şey presdir idmanda. Yəni, hər şeyini sevirəm idmanın. Bir tək acığım gələn və ən zəhləm gedən şey pres eləməkdir. Yəni, onu heç sevmirəm. Gətir, görün bura. Xalçamız var burada, deyək ha. Siz mənə başa salarsınız da, nə etməklər lazımdır. Deyək, bura səhər zəhmət. Bəli. Nə edəcəm? Uzanıram, necə uzanıram? Mənə başa salın. Mən səni görürüm, mən səni arada bir görmürəm. Aha, indi görürsünüz. Məni sənə görürsün. Aha, sən uzanırsan kürəyi üstə. Kürəyi üstə uzanıram, tamam. Bəli, bəli, kürəyi üstə uzanırsan. Belə mi? Aha. Bəli, bəli, bəli. Ayaqlarımı uzadın, yoxsa? Dizlərimi bük, dizlərimi bük. Büktüm. Əllər boynun arxasında. Çalış bu dirsəklər bağlanmasın, açıq qalsın. Açıq şəkildə və nəfəsi alırsan qabağa, yəni bədənini çəmiş qaldır. Tam qaldırım, yoxsa belə qaldırım, nətər düz eləyirəm? Zaur, ən çox sevdiyin hərəkətdir, bax. Yəni ki, yəni ehtiyatla, ehtiyatla... Elədim, sonra üç dənəsini elədim də eksperiment üçün, sonra nə eləməliyəm? Bu indi bizim presin yuxarı hissə, yuxarı belə deyək, əzələlərimizə işləyirdi. Məsəl üçün, aşağı qarın üçün onu eləyirəm? Başqa bir hərəkət. Eynən uzanırıq və ayaq hərəkətinin hesabına uzanıram, ayaqlarımı eləyirəm. Tamam, belə bu minvalla idman hərəkətlərinizi eləyirsiniz evdə. Sonra ayaq içi üçün, ayağın çölü üçün, bel üçün, qollar üçün, hər bütün əzələlər üçün mən gələn dəfə belə eləyək. Bir Efir eləyək, mən məhz onu göstərim sizə. Gəlin belə eləyək, gəlin sabah. Sabah siz söz verin, qoşulun və onları eləyin bizim üçün. Görək nə tər olur onlar. Bizim saatdə alınacaq mı yalçın? Niyə alınmır ki? Sabah eyni saatda görüşək. Biz eyni virtual bir layihə var. Bizim yaşlılarımızı ziyarət olunacaq, onlara hədiyə gedəcək və mən eyni zamanda belə bir sənin kimi əlaqədə olacağım ekran əlaqəsi. Saatlarımız bir-birinin üstünə düşə bilər, o ehtimal var. Yəni, düşmədiyi zaman dənk gəlsə, biz onu mütləq eləyək burada. Bir 10 dəqiqəlik olsa vaxtınızı alaq. Sevə-sevə. Valla, inan, mən istəyirəm, bir qəşəng ifa eşidim sizdən, ürəyim açılsın. Yəni, sizin o gözəl səsinizdən. Can. O pozitiv mahnılarınızdır. Bəhanə gəzirəm sizi görməyə, vurnu xub dururam təlaş içində. Haydi, getdik. Qəfildən gələndə səllə üz üzə,
Bir bilsən əsirəm rüzgar biçimdə. Dəhanə gəzirəm sizi görməyə. Burnuxub dururam təlaş içində. Qəfildən gələndə sənlə üz-üzə. Bir bilsən əsirəm rüzgar biçimdə. Öpürəm sizi virtual. Sizin virtual öpürəm, bağrıma basıram, təşəkkür edirəm. Var olasınız. Var olasınız. Bak, bu da bizdən sizə gəlsin. Biraz verin mahnını. Bugün hər şey yaxşı olacaq inşallah. Peki. Əməl edək, əməl edək. Baxın, biz çalışırıq həm pozitiv notlarda. Bilirsiniz, var, mən psixologumuzdan soruşmaq istəyirəm. Bizim sonra canlı bağlantımızda kimimiz olacaq, onu da söyləyin zəhmət olmasa. Və eyni zamanda mən istəyərdim ki, evdə oturan, amma çıxa bilməyən xanımlar, bəylər, yaşlı insanlar var. Biz bir şəkil çəkdirək qoyaq. Qoy, kimin qonşusunda belə insan varsa, bizlə əlaqə saxlasınlar. Biz bizimlə sən komandası olaraq onlara müxtəlif günlük tələbatlarına uyğun olaraq dəstək olmağa hazırıq. Yəni, biz bunu da etməyə hazırıq. Nətər eləyək? Aranızda 2-1-2-1 məsafə qoyun, dayanın burada, bir şəkil çəkdirək, paylaşaq. 2 metr məsafəni qorumaq şərtinə rica edirəm. Ayşə xanım, aralı. Bəli, hamı görsənir. Birazdan Möhlət Müslümov və Rüstəm Müslümov canlı bağlantımızda olacaqlar. Ata Bakıda, oğulsa Amerikada. Nə baş verdi? İndi qısa bir anonslarımız var. İzləyirik, dərhal sonra studiyamıza yox, mən də şəkilimizi yerləşdirəcəm. Demək belə, nə yazıram? Nə yazıram hocam? Tarzənin oğlu qürbətdə qaldı. Xalq artisti Möhlət Müslümovun övladı Amerikadan dönə bilmir. Koronavirus onun da başına iş açdı. Rüstəm Müslümovla birbaşa canlı bağlantı. Birazdan bizimlə səndə. Xaricdən dönə bilməyən iki müğənni. Onlar vətənə dönə bilmirlər. Bu məşhurlar kimdir? Az sonra. Məşhur Tarzənin oğlu qürbətdə qaldı. Xalq artisti Möhlət Müslümovun övladı Amerikadan dönə bilmir. Koronavirus onun da başına iş açdı. Rüstəm Müslümovla birbaşa canlı bağlantı. Birazdan bizimlə səndə. Biz davam edirik. Hal-hazırda bizdə məlumatlar var, onları nəzərinizə çatdırmaq istəyirəm. Daxili İşlər Nazirliyi Bakı və Sumqayıt şəhərində xüsusi karantin rejimi tədbirlərinin gücləndirilməsi ilə bağlı daxili qoşunların hərbi qulluqçularını polislə birgə xidmətə cəlb edib. Nazirliyin mətbuat xidmətinin rəisi polis polkovniki Ehsan Zahidov Qafqazinfoya açıqlamasında bildirib ki, daxili qoşunların qüvvələri bugündən xidmətə cəlb edilib. Bu tədbirlər koronavirus infeksiyasının geniş yayılmasına yol verməmək üçün vətəndaşların təhlükəsizliyini təmin etmək, məhdudlaşdırma tədbirlərini tam və hər tərəfli yerinə yetirmək, onun törədə biləcəyi fəsadların qarşısını almaq məqsədi daşıyır. Və Azərbaycanda son bir gündə 64 yeni koronavirus infeksiyasına yoluxma faktı qeydə alınıb. Həmin şəxslərdən 3 nəfərin vəziyyəti ağırdır. 11 nəfərinki isə orta ağır qiymətləndirilir, digərlərinin səhhəti stabildir. Və bu digər məlumatları da birazdan sizin diqqətinizə çatdıracağıq və biləsiniz ki, bax, bu önəmli evdə qal deməyin önəmi budur ki, 64 nəfər Azərbaycan üçün çox böyük göstəricidir. Bu artıq pik deməkdir. Yəni, bunu aşmayaq. Yəni, biz birinci tək rəqəmli idik. Biraz rahat idik ki, tək rəqəmlidir. Sonra cüt rəqəmə çevrildi. İndi 3 rəqəmli olub. Yəni, heç olmasa 4 rəqəmliyə çatdırmayaq bu siyahını evdə qalmaqla, deyilmi? Yəni, mən... Bir nəfər yaxalanan infeksiyalaşan adam hər halda... Artıq 10 nəfər demək. Mən bildiyim, hər halda bir 10 nəfəri yaxalayır, düzdür, bir gün əyləncinə. Bəli. Ayda gör, ayın sonu gör nə olur bu, Zahur, İran, bu dəhşətli bir rəqəmdir, doğrudan da. Əlbəttə, əlbəttə. Çünki insanlar vəziyyətin ciddiliyinin fərqində deyilər. Həm vətənlərim, evinizdə qalın, lütfən, rica edirik, yalvarırıq sizə evinizdə qalın. Bayaq siz bir söz dediniz, qəhrəmanlıq etibsələr. Biz əgər bizim o küçələrə baxırıq ki, kişilərdir, oğlanlardır, evdə dura bilmirlər, çıxırlar çöllərə.
Ama onlara biz desek ki mesela müharibədə gəl silah götür döyüşə get, onlar qaça-qaça gələcəklər. Amma bu da bir növ dövlətimizi qorumaq üçün atılan bir addımdır ki, evdə oturmalıdırlar. Öz övladları üçünmü, öz doğmaları üçünmü, Azərbaycan milləti üçün, Azərbaycan xalqı üçün biz bunu eləməliyik və evdə oturmalıyıq. Mütləq. Yəni mütləq ki, çünki vəziyyət doğrudan da ciddidir. Mütləq Vüsal həkim də ürək sözlərini desin, məncə fikirlərini siz səsləndirin. Gedişat var. İndi 64 nəfər yoluxub deyirlər. Bu xəstə olanların siyasidir. Bilmək lazım ki, bu virusun inkubasiya dövrü öncə deyirdilər ki, 2-14 gündür. Yəni 2-14 gün ərzində bilinir. Amma 28 gün sonra oldu inkubasiya dövrü və dünənki xəbərlərdə hansı ki Avropa ölkələrində 39-cu gündə yoluxan belə olubdu. Yəni bu bizim bildiyimiz, gördüyümüz xəstə insanlardır 64 nəfər. Amma daşıyıcı var olan hələ ortaya çıxmamış çox insan var deməkdir. Və ən erkən ortaya çıxma dönəmi də 5 gündür. Yəni dünya üzrə qəbul edilmiş ortalama 5 gündür. Ona görə evdə qalmaq bu səbəbdən önəmlidir ki, özünü xəstə hiss etməyə bilər, bəli, qızdırması olmaya bilər, öskürməyə bilər, amma o daşıyıcıdır bəlkə də. Bəli. O amma xüsusiyyəti də, zar üzr istəyirəm də, bax o, doktorun dediyi kimi o İnkubasiyon dövrünün eləncədə dəyişməsi var. Ha? O da ki, bu başı bəla bu virus var, ya, koronavirus. O COVID-19, onun, bilirsiniz də, o canlı dövr, o tərkibi RNA-dir. Bəli, bəli, cansız, cansız. Bunlardandır. Bunlar da ki, hər dəfə hüceyrənin tərkibinə daxil olur, azar. O hüceyrənin tərkibində çoxalır, sonra o hüceyrədən partlayır, çıxır. Ha? O, daxil olduğu kimi çıxmır. O, dəyişikliyi olur, dəyişik çıxır. Yəni, mutasiya olur. Mutasiya olur, ona görə də bax dediyi kimi doktor çox gözəl dedi, inkubasiya dövrü dəyişir, dərmanlar dəyişir, onun xəstəliyin gedişatı dəyişir. Ona görə bu doğrudan da həqiqətən də elə bir virus xüsusiyyətinə malikdir, elə bir bəli, xüsusiyyət daşıyır. Bəli. Və məncə evdə qalı elə ekranlarımızda saxlayın, çünki evdə qal da önəmli bir mesajdır. Qoy elə evdə qal informasiyası o dörtlüyünü göstər, evdə qal da qoy ekranda qalsın, sevinç zəhmət olmasa. Bizi elə dörtlüdə göstərin, bir dənəsində də evdə qal qalsın. Qoy evdə qal sözü hər zaman insan düzdür, bizim loqomuzun altında da yazılır, amma hər kənd qoy olsun. Mən indi Möhlət Müslümovdan istəyirəm ki, bizim respublikamızın xalq artisti ilə canlı bağlantıya girək. Hal-hazırda Worldmeter-ə mən baxıram, 739.371 nəfər yoluxub dünya üzrə. 35.000 insan dünyası dəyişib. 156.402 nəfər sağalıb. Və artıq bu ölənlərlə sağalanların arasındakı faiz fərqi 18%-ə çatdı ölüm faizi. Yəni sağalma 82, ölümsə 18%. Hansı ki biz başlayanda bunu 2%, 3%-in üstündə görmürdük. İndi isə 18%-ə qalxdı. Bu artıq böyük bir göstəricidir. Ona görə də diqqətli olaq. Bilirsiniz, qorxmaq lazımdır. Yəni demək lazım deyil ki, qorxmayın. Və bəzən mən bəzi həkimlərimiz də var, proqramlara, layihələrə dəvət eləyirlər və yaxud da ki, sosial şəbəkələrdə onlar çıxış eləyirlər. Birbaşa bu virusla heç bir əlaqəsi olmayan və yaxud da ki, anlayışı olmayan xüsusi məsləhətlərə başlayırlar və bəziləri hə maskanı taxın, bəziləri hə maskanı taxmayın, insanlarda bir çaşqınlıqlar da yaradırlar. Bir pozitiv informasiya verməyin altında eyni zamanda insanların həyatını nə qədər təhlükə atmış olduqlarının fərqinə varmırlar. Yəni ona görə də biraz diqqətli olaq belə məsələlərdə. Və mən indi istəyirəm Möhlət müəllimdən canlı bağlantımızı edək. Möhlət müəllim, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Sağ ol. Necə sınav var? Yaxşıyıq, yaxşı olmağa çalışırıq. Siz necəsiz Möhlət müəllim? Mən də yaxşıyam. Nə lazımdır əməl edirik dövlətimizin qanunlarına. Qoruyuruq özümüzü. Amma elə müşkillərimiz var ki, Allah beyninə yəqin olardı tezliklə, dövlətimizin köməyinə yəqin olardı tezliklə öz qaydasına düşər. Rüstəm nə ilə bağlı Amerikaya getmişdi Möhlət müəllim? Rüstəm deməli, orada bir festival var idi, böyük bir festival. O festivalda iştirak eləməyə getdilər və sonra da qalıb olan Noruz bayramına əlaqədar bir neçə şəhərdə konsertləri var idi, onu verməliydilər, o konsertləri. Deməli, onlar ayın 7-sində yola düşdülər, martın 7-sində. Sağ-salamat çatdılar və hər şey gözəl və hazırlaşırdılar konsertlərə, məşqlərini edirdilər. Birdən-birə orada aləm qarışdı bir-birinə və bütün bu tədbirlər təxirə salındı. Qaldı qayıtmaqlarına qayıtmaq istəyirdilər, dedilər ki, 23-ü qayıdarsınız, yəni
biletleri de 23 neydi. Ama dediler ki, elə 23'i qaydın. Ben axırıncı reisleri 22 olmalıydı. O da birdən-birə təxirə salındı, atımit oldu. İndi hal-hazırda çalışırıq ki, Rüstəmlə də canlı bağlantı eləyək Amerikadan. Görək, harada qalır, necədir vəziyyəti. Zəhmət olmasa, mümkündürsə, indi canlı bağlantımızı qoşaq. Tez-tez əlaqə saxlayır yəqin ki, sizlə. Aha. Bəli, hər gün danışırıq, tez-tez danışırıq. Yerləri yaxşıdır, çox gözəl olaraq qulluq var. Orada bir Glen var, Azərbaycan musiqisini, yəni Azərbaycan muğamını çox sevir. O, onları dəvət edir. Qoşaq. Hər ildə edir onları demək olar. Orada Rüstəmdən başqa Elnur Əliyev, Nağari ifadçısı, Fərid Babayev, orada, yəni o da onlarla da bir yerdə. Həmçinin Aqil xanəndədir, Aqil çoxdan gedib ora. İndi Allah pənahı, mən ümidvaram ki, tezliklə danışmışam, Amerikada zəng eləmişəm səfirliyimizdən. Ümumiyyətlə, səfirliyimizdən əlaqə saxlayır mı? Səfirliyimiz orada qalan vətəndaşlarla necədir əlaqələri? Maraqlanırlar. Səfirliyimizdən əlaqə saxlayırlar. Deyiblər onları ki, reis olan kimi sizi yola salacaq. Mən özüm də əlaqə saxladım, yəni dostlara zəng vurdum. Mənə verici sözlər deyiblər ki, inşallah bir yaxında olan kimi reis yola salacaq. Rüstəm, hər vaxtın xeyir olsun əzizim, necəsən? Xeyir olsun Zahar bəy, necəsən, salamlayıram sizi, xalqımızı salamlayıram. Çox sağ ol əzizim. Rüstəm, sən tək deyilsən, orada bir neçə insan var ətrafında. Kimlərdir yanında olan insanlar? Fərid yoldaşlarımdır. Elnur Əliyevdir, Fərid Babayevdir və xanəndə Aqil Süleymanov. Aha. Rüstəm, ümumiyyətlə, necə oldu ki, siz bax, belə bu duruma düşdünüz və indi hal-hazırda harada qalırsınız, karantindəsinizmi, qidalanmanız necədir, sizin musiqiçilərsiniz, sizin o qədər pulunuz da yoxdur üstünüzdə, yəni necə bax, bunu tənzimləyə bilirsiniz, artıq martın 7-sindən getmişsiniz, bugün də martın axırıdır, demək olar ki, bir aya yaxındır ki, oradasınız. Bütün bunlar necə tənzimlənir, necə eləyirsiniz? Əsas odur ki, bizdə burada salamatçılıqdır əsas. Ayın 7-sindən biz çıxmışıq Bakıdan, artıq 23 gündür buradayıq. Aha. Bizim burada böyük bir festival var, orada iştirak eləməli idi və başqa bir konsertlər var idi. Novruz bayramı ilə əlaqədar konsertlərimiz var idi. Biz Türk Hava Yolları ilə uçmuşduq bura. Və 23-ü təzədən Bakıya qayıtmalıydıq. Ayın 23-ü biz axırıncı uçuş Türk Hava Yolları bağladı yolları. Biz 23-ü uçmalıydı Bakıya. Sonra bizə dedilər, ayın 29-u olmalıdır uçuşlar. Sonra 29-u da alınmadı. Rüstəm, vizanızın vaxtı nə qədərdir? Bununla bağlı sizi narahat etmirlər ki? Yox, narahat etmirlər. Bizim vizamızın vaxtı 1 ildir. 1 illiydi vizanın vaxtı. Amma burada qalmaq vaxtımız 6 aydır. Orada qalmaq vaxtınız 6 aydır. Ümumiyyətlə, son durum nədir? Çölə bayra çıxa bilirsinizmi? Yoxsa orada karantin rejimi qorunurmu, qorunmurmu? Necədir orada vəziyyət? Hansı şəhərdəsiniz ümumiyyətlə? Hansı ştatdəsiniz? Burada da ancaq dükanlardır, apteklər açıqdır, Bakı kimi. Hansı ştatdəsiniz hal-hazırda? Texasda, Austin şəhərində. Aha, Texasda, Austin şəhərindəsiniz. Orada ümumiyyətlə yoluxanlar var mı? Əhali necə reaksiya bildirir buna? Məsələn, orada yaşayan əhalinin reaksiyası necədir? Burada əsas New Yorkdadır, bir də Washingtondadır. Amma bu şəhərdə olduğumuz şəhərdə hələ ki 7 nəfərdə tapılır. Hal-hazırda harada qalırsınız siz, Rüstəm? Necə? Harada qalırsınız hal-hazırda? Kimin evindəsiniz? Biz hal-hazırda Benecərimizin evində qalırıq və bizə burada da, bu şəhərdə də çox dəstək olanlar var, bizim azərbaycanlılar var, bizim yaxın dostumuz var, Qaya Abdullayev, o bizə burada dəstək olub, Tamila xanım var, bizə böyük dəstək olurlar və başqa bir şəhərlərdən bizim azərbaycanlılarımız, çox yerlərdən bizə zənglər vurub, sağ olsunlar, Allah hamısına razı olsun. Amin. Rüstəm, biz indi reklamlara bağlanacaq, birazdan yəqin yenidən sizinlə əlaqə saxlayacaq. Biraz bundan qabaq belə bir xəbər yayıldı ki, rəhmətlik bizim dəyərli sənətkarımız Habil Əliyevin qızı koronavirusa yoluxub. Birazdan Habil müəllimin həyat yoldaşı Şərqiyə xanım canlı telefon bağlantısında olacaq və görəsən məsələ nə qədər doğrudur, özü aydınlıq gətirəcək.
canlı yayımdayıq hal-hazırda. Xəbərləri izlədiniz və yəqin ki, xəbərlərdən bütün məlumatları aldınız. Hal-hazırda studiyamızda eyni zamanda bizim dəyərli Mahirə İsmayılova, Respublikan Əməkdar Həkimi Tibb Elmləri namizədi, cərrah ginekoloqumuz. Xoş gəlmişsiniz. Salam, mən də hər kəsi salamlayıram, təşəkkür edirəm. Həqiqətən də bugün biz belə deyim də sınaq müddətində yaşayırıq, yəni çətin bir dövrdə yaşayırıq. Buna görə də bu tipdə maarifləndirici işlərimizin, verilişlərə çox böyük ehtiyac var. İnsanlar evdə qal şuarını, altıda evdə qalıblarsa biz də onları maarifləndirməliyik zar. Ona görə sizə bir daha təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm. Ayrıca birazdan məhz hamilə xanımlar var ki, çox böyük həyəcan içərisindədirlər hal-hazırda ki, onsuz da onlar həyəcanlı olurlar, iki canlıdırlar və indi üstə gəl daha bir həyəcan da əlavə olundu üzərinə ki, görəsən koronavirusa yoluxacaqlarmı, övladlarına keçəcəkmi, bətində, ana bətnində koronavirus yoxsa yoluxma olar mı, uşaqlar necə olacaqdır, onlar ümumiyyətlə risk qrupuna aiddirlər mi, yoxsa yox, Mahirə xanım birazdan bütün bunların hamısına cavab verəcək studiyamızda, amma hal-hazırda istəyirəm ki, bizim dəyərli Habil müəllimin, rəhmətlik sənətkarımızın xanımı, Şərqiyə xanıma alo söyləyim, çünki belə bir xəbər yayıldı ki, güya Habil müəllimin qızı məhz koronavirusa yoluxub. Şərqiyə xanım, hər vaxtınız xeyir olsun. Salam, müəllim, salam. Nətərsiniz? Allaha şükür, belə babatam pis deyiləm, belə xəbərlər olmasa laf yaxşı olaraq. Nə xəbərdir bu belə şəhər? Bir şey yoxdur, zaman, mən şey bir balaca qız səhər, qusub, biraz yeməkdən narahatçılığı olubdur. Onu böyük bir panik edirlər, vəfə iş başındadır, heç bir şey yoxdur, rahat ola bilərsiniz. Aha, şükür Allaha, keçmiş olsun. Biz çox narahat olduq. Həqiqətən də şükür Allaha. Siz sağ olun, bilirəm ki, siz özünüz də narahatsınız. Minnətdaram, hər halda aydınlıq gətirildi ki, Habil müəllimin qızı koronavirusa yoluxmayıb. Şükür Allaha. Yoluxmamaqdan ötürü evdə qalmaq lazımdır. Mövləd müəllim indi canlı bağlantıdadır. Bir daha təkrar bağlanırıq canlı bağlantıya. Birazdan daha bir neçə Skype-ımız olacaq. Odur ki, diqqətlə izləyin və bu gün tək tənha evində süfrəsinin başında oturub öz doğum gününü qeyd edən bir məşhurumuz var. Kimdir o? Birazdan bağlanacaq, görək o doğum günü necə qeyd edilir. Mövləd müəllim, mən istəyərdim ki, bir canlı-canlı Amerika, Azərbaycan, bir ata-bala, bir canlı nəsə bir şey ifa eləyəsiniz. Mümkündürsə əgər. Olar, olar. Buyurun, Rüstəm, buyur, sən də al, görək. Deyirəm, sənətkar başqa şeydir, o dəqiqə hazırdır. Gördün, aldı əlinə, əlinə alan kimi başladı. Təşəkkür eləyirik, çox sağ olun. Mən biraz kövrəldim, yəni Allah xalqımıza heç vaxt ağır dərdlər nəsib eləməsin. Mən hər birinizdən xahiş eləyirəm. Lütfən evdə oturaq. Lütfən evdə oturaq, balalarımızı qoruyaq, çevrəmizi qoruyaq, doğmalarımızı qoruyaq. Biz belə şeylərə alışmamışıq, biz həmişə bir-birimizə sevgi ilə yanaşmışıq. Bir-birimizin yanında olmuşuq. Zarafat etməyin bundan. Yalvarıram sizə, zarafat etməyin. Biz əgər işıqlı sabahımızı görmək istəyiriksə, biz əgər gözəl gələcəyimizi görmək istəyiriksə, çiçəklənən bir Azərbaycanı görmək istəyiriksə, biz yenə söyləyirəm, ən əsası Qarabağımızı görmək istəyiriksə.
rica edirəm. Bu gözə görünməz düşmənin qarşısında qaçmaq lazımdır. İnsan düşmənin qarşısından insan qaçmaz. Biz bunu tarixən görmüşük. Amma o bilinən düşməndir. Və görünməyən düşmənin isə hardan gələcəyini biz bilmirik. Ona görə də bəzən deyirlər ki, döyüş meydanında qaçmaq da igidlikdən sayılır. Bax, məhz belə döyüş meydanında görmədiyimiz bir düşmənin qarşısından mütləq qaçmaq lazımdır. Çünki biz bilmirik, onun qarşısındayıq, arxasındayıq, üstündəyik, altındayıq, o bizim haramızdadır, biz onu bilmirik. Ona görə maksimum dərəcədə özünü təcrid etmək lazımdır. Qısa bir fasilədən sonra bərabərik. Xaricdən dönə bilməyən iki müğənni. Onlar vətənə dönə bilmirlər. Bu məşhurlar kimdir? Az sonra. Bəli, biz davam edirik. Möhlət müəllim, biz sizə can sağlığı arzuluyuruq. Rüstəm, sizə də can sağlığı arzuluyuruq. Tezliklə vətənə dönəsən inşallah. Sevdiklərinizin, doğmalarınızın yanında olasınız. Bəli, övladın valideynlərinə nə qədər aralı qalması. Özü də Möhlət müəllim kimi bir dəyərli bir ailə başçısı. Mən bilirəm, indi o nə qədər canlı belə Skype-la biz görüşsək də, amma canlı-canlı balanın yanında olmasını hiss eləmək tamam başqa bir şeydir də, deyilmi Möhlət müəllim? Bəli, mən vallahi mən çox səfərlərdə olmuşam. 2 aylarla mən xarici ölkələrdə olmuşam. Heç telefon da olmayan əlaqə saxlamağa. İndi şükür Allah, hər şahit var, hər gün 5 dəfə danışırım. Ona baxmayaraq, yenə də biraz narahatıq. Amma bir şeyə arxayla, Zahur. Bir şeyə arxayla, bizim güclü dövlətimiz var. Bizim müdürlük bizim. Var. Baxın da, görünürlük də qərarlar verir. İnşallah. Mən çox belə texniki problemlər var. Məncə sağollaşaq biz. Baxın, mən özüm artıq 10 gündən çoxdur ki, anamı bağırıma basa bilmirəm. Siz elə bilirsiniz ki, mən asandı. Siz elə bilirsiniz ki, məsələn, bir dəfə qızım gəldi, daha sonra yenə göndərdim bağda, nənəsi gilə bərabər qalsın. Siz elə bilirsiniz ki, bizim üçün çətin deyil, biz anamızı sevmirik, biz balamızı sevmirik. Mən də doyunca bağırıma basıb öpmək istəyirəm, qoxlamaq istəyirəm. Mənim ən böyük enerji mənbəyim mənim anamdır. Amma mən onun yanına gedə bilmirəm, getmirəm. O, ürəyimə daş bağlayıb, daş basıb otururam evdə, getmirəm. Çünki baxın, mən işə gəlmişəm. Burdan evə gedəcəm. Biz işləməliyik ki, siz oturasınız evdə. Amma mən onu təhlükə atmaq istəmirəm. Mən burdan söyləmək istəyirəm, amma mən səni çox sevirəm. Amma hər halda bu anlaşılandı. Və hər birinizdən xahiş edirəm. Nə qədər sevsəniz də, nə qədər istəsəniz də, doğmalarınızı təhlükə altına atmayın. Evdə qalın. Bu çox ciddi bir məsələdir. Bunun ciddi olduğunu hansı formada çatdıraq ki sizə? Nə formada deyək ki sizə ki, anlaşılan olsun, veçsiz olmayaq, əhli kef olmayaq, boş ver getsin deməyək. Biz belə etməklə öz sevdiklərimizi, çevrəmizi, xalqımızı təhlükə altına atırıq. Axı biz anlayışlı yanaşmalıyıq. Burada söhbət itaətkarlıqdan, mütilikdən getmir. Burada deyilən qaydalara rəyət etməkdən söhbət gedir. Rica eləyirəm. Yalvarıram, xahiş eləyirəm, evdə qalın. Məsələ çox ciddidir. Məsələ biz düşündüyümüz qədər bəsit, mənasız və yersiz deyil. Biz əgər sabah anamızı görmək istəyiriksə, biz əgər sabah balamızı görmək istəyiriksə, biz əgər sabah doğmalarımızı görmək istəyiriksə, evdə qalaq. Mən bilmirəm, başqa hansı formada demək lazımdır insanlara. Yəni, bugün dövlət səviyyəsində bu tədbirlər görülürsə, bizim dövlətdə də dünya səviyyəsində bu tədbirlər və bu çağırışlar varsa, bunu qulaq ardına kəsinliklə vurmaq olmaz.
Və bunu insanlar bilsin ki, mənə heç nə olmayacaq, belə düşünürlərsə, sizə olmaya bilər. Sən kimsən? Sən göydən gözlənmirlər düşünürsən? Zahar, bəlkə də immuniteti yüngül keçirənlər var, sizə bir şey olmaz. Amma sizin evladınıza olar, sizin valideyninizə olar. Mən anamı itirmişəm, sizin sözü atam isə, o da yaşlı adamdır, bizə tez-tez gələrdi, demişəm, kəsinliklə gəlmə, darıxırıq. Amma ki, hər gün danışırıq, amma gəlmə günə, çünki mən həkiməm, mən xəstəxanaya gedirəm və mən risk qrupuna daxiləm və mən sənin sağlam olmağın üçün mən səndən görüşmürəm. Biz də darıxırıq valideynlərimiz üçün. Bir də onu demək istəyirəm ki, biz həkimlərimiz hamımız gərgin iş rejimində işləyən həkimlər. Siz bilirsiniz, yəni biz hər birimizin çox böyük xəstə kütləmiz var. Amma bugün biz həftədə bir ya iki dəfə xəstəxanaya gedirik. İşimizi məhdudlaşdırır yalnız təcili xəstələr üçün. Xəstələrimizə də izah eləyirik ki, onlayn, WhatsApp vasitəsilə nəsə sizin bir sualınız varsa bizə elə müraciət eləyir. Biz bunu özümüz üçün yox, inanın, biz bunu öz xəstələrimiz üçün eləyirik. Onların ailə üzvləri üçün eləyirik ki, onların sağlamlığına zərər dəyməsin. Yəni, hər kəs, hər bir vətəndaş anlayışlı, məsuliyyətli olmalıdır. Həm özünə görə, həm ətrafdakılara görə. Yeri gəlmişkən, Mahirə xanım, hamilə qadınlar nə qədər risk qrupuna daxildir və ümumiyyətlə, dölün koronavirusa yoluxmaq ehtimalı varmı? Zahar bəy, bilirsiniz ki, bu virus yeni olduğuna görə, yəni böyük statistik məlumatlar və araşdırmalar yoxdur və yalnız son aylar mütəxəssislərin bölüşdüyü biz məlumatları əldə edir və onun üzərində öz bugün söylədiyimiz fikirlərimizi irəli sürüb. Ola bilsin ki, bu bir il sonra ümumiyyətlə dəyişik bir fikir olsun. Yalnız əlimizdə nə varsa ona görə. Mən biraz araşdırma apardım. Çində 147 hamilə yoluq bu xəstəliyə və onlardan biri kritik vəziyyətdə olub, ağır vəziyyətdə olubdur. Amma onların ona da keysəriyyə kəsiyi icra edilibdir və uşaq doğulubdur. Amma doğulan heç bir uşaqda koronavirus infeksiyası aşkar edilməyibdir. Yəni, bugünə olan məlumat budur. Bu, onu deyir ki, bugünə olan məlumat budur. Amma Amerikada bir 6 aylıq uşaq, 6 aylıq uşaq yoluxubsa və dünyasını dəyişibsə, bu artıq biraz ciddi yanaşmağa və yaxud da bu araşdırmalını aparmağa, davam etməyə biz bir əsas veririk. Yəni, virusun elə bil ki, yeni olması və mutasiyalarının dəyişkən olması harada necə reaksiya verəcəyini bizə bəlli etmir. Yəni, bir mənalı şəkildə deyə bilmirik ki, məsələn, əvvəllər söylənilirdi ki, 14 yaşına qədər uşaqlar ümumiyyətlə risk qrupuna daxil deyirlər. Amma indi artıq bəlli olur ki, onlar da risk qrupuna daxil deyirlər. 21 yaşında qız UK-də, deməli, Böyük Britaniyada həyatını dəyişdi. Amma o məlumatla var. Bilirsiniz ki, anadan dölə vertikal belə deyirik də, yəni plasentar bariyer vasitəsilə virus infeksiya keçmə halları hələ ki məlumat yoxdur ədəbiyyatda və dünya ədəbiyyatında. Amma ki, bu son, yəni bu statistika görə. Amma bu təkcə hava damcı yolu ilə deyil, həm də ki, nəcis vasitəsilə də belə, təmas vasitəsilə keçə bilər. Ona görə uşaqlar vaginal doğum, yəni keysərə yox, vaginal doğum olarsa, normal doğuş olarsa, doğuş yollarını keçdikdə yoluxma ehtimalları yüksəkdir. Və biz indi reklamlara bağlanacaq. Reklamlardan dərhal sonra studiyamızda, eyni zamanda Fuad həkimində deyəcəklər olacaq. Doktor, sizləri də mən eşitmək istəyəcəm. Və Damla bizimlə canlı bağlantıdadır. Bildiyimiz qədəri ilə Damla, Azərbaycanlı müğənni Damla artıq bir neçə müddətdir ki, Rusiyada qalıb, Moskvadadır və Azərbaycana dönə bilmir. Damla, biz sizi salamlayırıq. Axşamınız xeyir olsun. Birazdan reklamlardan dərhal sonra sizinlə bağlantı eləyəcəyik. Və hal-hazırda canlı yayımdayıq. Bir daha mən Damla ilə canlı bağlantıya qoşunuram. Damla, hər vaxtınız xeyir olsun. Necəsiz? Hər vaxtınız xeyir olsun. Çox sağ olun. Təşəkkür edirəm. Rəqsanə qovmur hələ sizi. Yox, əstəğfurullah. Çox təşəkkür edirik əslində. Rəqsanə xanımın bu dönəmlərdə bizə o qədər mənəvi dəstəyi oldu. O qədər bizi, belə deyək, bir ana kimi bir ağusunu aldı. Çox təşəkkür edirik. Mən hətta işitdim ki, Rəqsanə Moskvada yaşayan və orada ehtiyacı olan qalan və ehtiyacı olan ailələrə də dəstək olmaq istəyib. Yanınızdadır Rəqsanə, yoxsa indi ayrı yerdəsiniz? Yox. Rəqsanə xanım öz evindədir, biz ayrıyıq. Amma əgətəndə bu, insandan böyük bir ürək tələb edir ki, o belə bir addım attı. Baxmayaraq ki,
biz bir-birimizi tanımırıq məsələn, o yad insanlardır, amma bu insanın böyük cəsarət tələbidir ki, çətinlikdə olan insanlara yardım edəsin. Bəli. Damla, neçə müddətdir ki, oradasınız və ümumiyyətlə, niyə dönə bilmədiniz? Nə baş verdi ki, dönə bilmədiniz? Biz Novruz tədbirlərimizlə bağlı, Novruz bayramı ilə bağlı bura gəlmişdik. 20-si, 21-i ərəfəsi burada tədbirlərimiz var idi. Və ondan sonra da öncədən yazılmış el şənliklərimiz var idi ki, burada olmalıydıq. O da ayın 22-si Bakıya qayıtmalıdır, dedilər artıq azalda uçuşlar təxirə düşüb. Biz də düşündük ki, 1-2 gün gözləyək, bəlkə növbəti reislər üçün. O da ümumiyyətlə bilet tapmadı. Təsəvvür edin, çünki hətta qalan biletlər belə özən gedirdik, dedilər artıq bitdi, qalmadı. Sonra Rus hava yollarına da biz müraciət elədik. Artıq dedilər ki, demək olar ki, biletlər tükənmək üzrədir, əvvəlcədən bron olunur. Ona görə də fikirləşdik ki, tamam, bu ara biraz sakitləşsin, sonra da burada da yenə karantin rejimi artıq başladığına görə, yəni artıq evdən çıxış olmaz, kənara getmək olmaz deyə. Ona görə də bir müddət karantinlə bağlı buradayıq. Yəni, aydındır. Damla, oğlunuz yanınızda deyil bildiyim qədərilə. Yox, yox, mənim oğlum, ailəm üçün çox darıxıram, yanında deyirlər, amma inanın ki, bilsəydim bəlkə də belə bir vəziyyət yaranacaq. Öncədən bütün hər bir şeyi təxirə salardım, yəni bir üzrxaqlıq eləyərdim, amma işin bu dərəcədə ciddiyyətə gəlib çıxacağını bilmirdik. Danışırsınız mı? Oğlunuzla danışırsınız mı? Bəli, evlə də danışırıq. Xahiş edirəm, çıxmayın, heç yerə getməyin, çölə bayra çıxmayın. Anamla da mütəmmadə olaraq danışırıq ki, yəni heç kəs, heç kimə getməyin, qapını bağlayın, oturun evdə, çünki bu bir müvəqqəti sıxıntıdır, çətinlikdir. İnşallah bunu adlayacaq Allahın köməkliyinə. Yetər ki, sağlığımıza diqqət edək. Bəli. Damla, orada həyat necədir? Orada çölə çıxırsınızmı? Ümumiyyətlə, məhdudiyyətlər varmı? Hal-hazırda harada qalırsınız? Bəli. Hal-hazırda biz oteldə qalırıq. Amma burada necədir vəziyyət? Yalnız bir növ belə deyək də, yaşadığın yerin həndəvərindən kənara olmaz. O da ehtiyac olarsa, apteka getmək lazımdırsa, ərzaq almaq üçün dükana düşmək lazımdırsa və salam. Yəni, uzaq bir məsafələrə getmək, buradan harasa getmək deyə belə bir icazə yoxdur. Yəni. Orada yaşayan azərbaycanlarımız sizə təkliflər eləyirlərmi? Gələsiniz, onlarda qalasınız? Çox dəstək olurlar. İnanın Allaha ki, yəni, necə maraqlanırlar, zəng edirlər, hətta gəlmək istəyirlər, həm maddi, həm mənəvi dəstək olmaq istəyirlər. Nə qədər insanlar bizə yazır ki, bizim evimizə qonaq gəlin, bizim evimizdə qalın, niyə oteldə qalırsınız? Aydındır. Damla, siz getməmişdən öncə, yəni mart ayının 20-si, 21-i də təhlükəli məqamlar idi. Yəni, biz ondan siz gəldik bura. Onda da ən azı artıq. Yəni, artıq yayılmışdı hər yerdə və iptal etmək mümkün deyil idimi ki, yəni, bax, biləsiniz ki, belə bir hal ola bilər. Dünya artıq sərhədlərini bağlayır bir-birinə. Yəni ki, heç cürə mümkün olmadı mı? Mən uçuşlar baxımından düşündüm ki, yəni, mən başqa ölkənin vətəndaşı olmadığım üçün, yəni, mənim öz vətənimə dönmək üçün düşündüm ki, bəlkə belə bir şey yarana bilər. Amma reislər elə oldu ki, ümumiyyətlə bilet tapa bilmədik. Hətta bizim azalı aldığımız biletlərimiz belə, yəni, tamamilə etibarsız oldu, yəni gələ bilmədi. Aydındır. Yəni, hətta bilet almışdınız, gələ bilmədiniz, belə başa düşdünüz. Bəli, bəli, biletlərimizi öncədən alınmışdı. Mənlə bərabər prodüserim Şamil də var idi, bizlə bərabər o qoyan Nicat da var idi. Heç bir şəkildə qayıda bilmədi, yəni. Hətta biz bir gün qayıtmaq istəyəndə Rəxsənə xanım çox sağ olsun, axtardı, araşdırdı, bilet tapsın bizim üçün. O da çox səy göstərdi, amma dedi ki, Damla, qonağımsan, buraxmayacağım səni, çünki dedi, belə bir vəziyyətdə qoy, ara sakitləşsin sonra inşallah. Aydındır. Damla, sevənləriniz üçün və xüsusilə də ananız və övladınız üçün bir zümzümə istəyərdi sizdən. Ay. Səndən başqa çarəm yox, gəl yanıma haradasansa. Səndən başqa dərmanım yox, çarə ol ağrılarıma. Hər gündüz, hər gecə burək, yenə səni üçün döyünəcək. Hər şey unutub, səni sevəcək. Gəl çarəm, gəl, gəl artıq. Mən qəlbimdən yaralanmış, sayəndə həyatı paralanmış. Qürurum önümdə dayanmış.
Gel çarem gel. Teşekkür ederim. Çok sağ olun. Tezliyle kavuşmak üzere ve inşallah sizi vətəndə gözləyirik Damla. Çok sağ olun. Minnətdarıq sizə bağlandığınız üçün. Və doktor, mən istəyirəm ki, növbəti günlərimizdə sizə ehtiyacı olan xəstələrimizi biz canlı-canlı qoşaq efirə. Burada olduğunuz müddətdə hətta onlara bir məsləhətlər verəsiniz. Gələ bilmirlərsə, yerində məsləhətlər verəsiniz ki, nə etsinlər, necə etsinlər, bu ağrıları aradan necə qaldırsınlar. Mən bildiyim qədərilə hal-hazırda siz əməliyyatları dayandırmışsınız. Bəli, həftədə bir dəfə olmaq şərti ilə müayinələrimizi edirik, əməliyyat olan xəstələri kontrol edirik və acil bir vəziyyət olmadığı müddətcə... Bunu eləməkdən rüzgarlarım yarı olub. Qələm götürürəm, spirt deyirəm, telefonu götürürəm, spirt deyirəm, belə şey yox deyə. Buyur, buyur hocam. Və acil bir durum olmadığı müddətcə də mümkün qədər əməliyyatı eləmirik. Yəni planlı əməliyyatları... Gözləyirik hələ şey. Növbəti günlərimizdə biz o xəstələrimizi qoşacağıq. Canlı-canlı Skype-lar açın. Biz əgər əvvəl sizi canlı-canlı bura dəvət eləyirdiksə, indi virtual olaraq sizlə ünsiyyətimizi quracağıq və rayonda olan xəstələrimiz də məhz Skype vasitəsilə bizə qoşulub həm itkinlərini axtara bilərlər, həm ümumiyyətlə xəstəlikləri ilə bağlı bizə danışa bilərlər və biz də onları qeydiyyata alacağıq. Pis günün ömrü az olar inşallah. Yaxın günlərdə bizim əlaqələrimiz açılar və gəl-getlərimiz başlayar. Zaman-zaman bu karantin müddəti də bitər. Bitdikdən sonra isə həmin adamları bir-bir dərdini, taleyini, həyatını dinləyib qoşacağıq, qeydiyyata alacağıq. Bax, belə-elə canlı efir vasitəsilə qeydiyyata alacağıq. Ardından isə onları sonra bura dəvət eləyəcəyik. Mən istəyərdim ki, psixologumuzla... nə qaldı? Yox. Deməli, nəfəs də hal-hazırda bizdə canlı bağlantıdadır. Bizim vaxtımızı bir iki dəqiqə artırmaq mümkündür, yoxsa yox? Vaxtımızdan o tərəfdən bir saat almışsınız. Heç olmasa bu tərəfdən bir-iki dəqiqə artırın da. Bir saatim deyil, Xorasanı da sizə bağışladım da. Nə istəyirsiniz? Bir saatimi vermişəm. Kim verər öz bir saatini? Nəfəs, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Nəfəs, siz haradasınız? Bilirəm ki, Azərbaycanda deyilsiniz. Dünən bir video paylaşmışdınız. Nəfəs də bizim populyar gənc müğənnimizdir. Və haradasınız hal-hazırda? Hal-hazırda Peterdəyəm. Mən Ülviyə xanımla burada bir konsertimiz oldu və mənim də yəni məlum səbəblərdən, bilinən bu şeylərdən dolayı Azərbaycana qayıda bilmədim. İndi hal-hazırda Ülviyə xanım gedim batısı gidəyəm. Yəni burada neçə gündür yəni burada qalıram. Təbii ki mən də istəyirəm ki Azərbaycana qayıdım, öz valideynimin, övladlarımın yanına qayıdım, amma çox heyf ki burada elə bir şey yoxdur. Nə gediş var, nə gəliş var. Nəfəs, övladlarınızın neçə yaşı var? 9-10 yaşları var, 2 oğlum var mənim. Yəni, kimin yanında qalır? Danışıram onlarla. Kimin yanında qalırlar? Anamın yanında. Darıxdın onlardan ötürü, deyilmi? Çox darıxıram. Buradan da salamlarını çatdıra bilərsən bir daha onlara, sevgini də çatdıra bilərsən, buyur. Çatdırıram, təbii ki, anam sağ olsun onların yanındadır, mən içim rahatdır buna görə. Demək istəyirəm ki, darıxmasınlar, inşallah ki, yəqin ki, bu xəstəlik bitər. Biz güclü millət, güclü dövlətik. İnşallah ki, bunun da öhdəsindən gələrik və bilirəm ki, gələcək də, ona görə də bütün xalqıma da demək istəyirəm ki, hər birimiz möhkəm olaq, evdə qalaq, deyilən sözlərə əməl eləyək. Qoy canımız sağlam olsun da, qoy biz istədiyimiz kimi yaşayaq, istədiyimiz insanlarla, sevdiklərimizi tez itirməyək inşallah. Tamamilə doğrudur. Nəfəs, sizdən də bir canlı, bir qısa bir şey istəyərdik sevənləriniz üçün. İstəsən ölərəm, yaşarkən öndürdün, demədin bitsin əzabım, şam kimi əridin. Mənsiz heç vaxt səni qoymaram sevdiyim, sən istə bu canım, fədadır sənə. Təşəkkür edirik, çox sağ olun, minnətdarıq sizə. Çox sağ olun, tezliklə qovuşmaq üzərə deyirik nəfəs. İnşallah, yəqin ki, çox yaxın zamanlarda dönərsiniz, bu yollarda açılar və gələrsiniz inşallah vətənə və övladlarınızın yanına. Bir valideyn üçün doğrudan da çox böyük bir acıdır ki, balalarından gör neçə müddət uzaqda qalıbdır. Mən istəyirəm ki, sizlə bir balaca Ayşə xanım nədən danışaq? Bax, evdə qalıb, vaxtımız çox məhduddur, bir-iki dəqiqə vaxtımız qalıb bizim. Ümumiyyətlə, siz sabah burada olacaqsınız ona görə, biz sizdən sabah davam etdirəcəyik. Edərik. Mənə, inşallah, inşallah. Allah qıdalanma əsas da onda gəlir. Mütləq, mütləq, sabah bunları burada söyləyəcəyik. Bax, insanlar nə etsinlər, niyə bu qədər sıxıntı içərisindədirlər? Bax, var
belə deyək də, nə etsinlər onu söyləyin biraz bir əvvəlcə mən onu vurğulamaq istəyirəm ki, insanlar çox təşviş halındadırlar. Bu dəqiqə təşvişdən nə edəcəklərini də artıq unudurlar və burada ən az təşviş lazım deyil təbii ki, çünki təşviş nəticəsində öz uşaqlarına da öz təşvişlərini ötürürlər və təbii ki, bu uşağın psixoloji inkişafına da çox mənfi təsirlər göstərir. Valideynlər uşaqlarına düzgün əl yumaq qaydalarını, düzgün gigiyena qaydalarına riayət etməyi model olaraq göstərsələr, uşaqlar da bunu mənimsəyə Və təbii ki, evdə qalaraq nə etməlidirlər? Düşünməsinlər ki, tətildədirlər, dincəlirlər, yatsınlar, dursunlar. Yox, eyni saatda duraraq, günə eyni saatda başlayaraq, günün eyni saatlarında yeməklərini, qidalanmalarını eləyərək və müxtəlif fəaliyyətlərlə məşğul olaraq kitab oxuya bilərlər. Təbii ki, sevdikləri, çoxdan oxumaq istədikləri bir kitab varsa onu oxuya bilərlər və yaxud da izləmək istədikləri. Bəli. Öz evdəki olan o psixoloji abuhavalarını yaxşı eləmək onların biz evi, biz evi güşələrə bölmüşük. Məsələn, bizim mahnı oxumaq güşəmiz var, yemək güşəmiz var, film seyr eləmək güşəmiz var. Evi də yığışdırın. Evi yığışdırırıq. Ərarvat ələlə veririk, evi yığışdırırıq. İşləyən qadınlarımız var idi. Hansı ki, evdə vaxt tapa bilmirdilər uşaqlarınla məşğul olmağa, evini təmizləməyə və yaxud da ki, öz sevdiyi işləri eləmək üçün. Təbii ki, bu bir fürsətdir. Mən psix olmuşam. Virusun özəlliyi nə oldu? Olmaq lazım deyil, təbii ki, burada... Fərdə xanım, happy birthday to you! Fərdə xanım, doğum gününüz mübarək olsun. Bizim dəyərli kosmetolog həkimimiz Fərdə xanım doğum gününü yalnızca masanın ətrafında oturub qeyd edir. Mən sizi təbrik edirəm, Fərdə xanım. Eşidə bilmirik Fərdə xanımı. Bax, belə bağçasını süsləyib. Bağçasını süsləyib. Xoş gördük. Xoş gördük. Fərdə xanım, doğum gününüz mübarək. Çox sağ ol, Zahur. Gördüyün kimi, bugün mən heç kimi qoymadım yanıma gəlsin. Səs gəlir. Bəli, bəli, bəli. Görsən ki, bağçada bilirsən nəvəm, Faris, Sevin çox narahat idilər. Mən özüm bir bağçada bir süpürə açdım, onlara video göndərdim ki, rahatsız olmasınlar. Yəni, hamı buna ciddi rəyət eləməlidir karantinə. Bəzən özümü çox cavan hiss eləyirəm, gənc hiss eləyirəm, 60 yaş olmağıma baxmayaraq istəyirəm, ön cəhətliyə gedəm, kimlərəsə yardım görsədəm, ancaq yaşım deyir ki, biraz oturu düşün. Eyni zamanda mən düşünürəm ki, evlərdə təmizlik elədiyimiz kimi bir fikirlərimizdə, mənəviyyatımızda da təmizlik işləri aparmalıyıq. Deyirlər, Allahın bizə göndərdiyi cəzada insanların bir-birinə acımaması, təbiyyətə acımaması bu qəddarlığımızın nəticəsidir. Fərdə xanım, bəs yaxşı, bugün sizə hədiyə də gəlmədi. Necə eləyirsiniz bəs? Gəldi, onlayn hədiyələr gəldi, Zahur. İnşallah göstərirəm, şəklini çəkib atarım. Güllər, duxular... Amma məncə sizin həm... Bizə, həm özünüzə, həm sevdiklərinizə və sizə ən böyük hədiyə elə evdə qalmağınızdır. Tamamilə doğrudur. Öpürəm sizi, təbrik edirəm bir daha. Sabah sizdən yenidən canlı bağlantı eləyəcəyik ki, bəzi məsləhətləri də sizdən alaq. Sabah bir çox sənətçilərimizlə də bağlantılarımız olacaq və xəstələrimizə də buradan söyləmək istəyirəm. Rayonlarda skype-larınızı açın, canlı-canlı dərdinizi bizə danışın ki, həkimlərimizlə sizi calaşdıra bilək. Evdə qalın, sağlam qalın.